Azərbaycan Cənubi Qafqazın ən etibarlı tranzit başluğu kimi nüfuzunu sürətlə artırır. Hətta Ermənistanda bəzi ekspertlər Paşinyanın irəli sürdüyü sülh kəsçilməsi ideyasına skeptik yanaşmağa. Region ölkələri və Qərb'in ona dəstək verməyəcəyini düşünməyə başlayıblar. Hayastani səfmanləri Amerika lo diplomatların Şərqdən Qərbə istiqamətlərə nəqliyyat xətlərinin mütləq Ermənistandan keçməsi tələbi isə aktuallığını itirir. Çünki 3 ildir məs xeylar Zəngəzur dəhlizinin açılmasından mane olur. Dəhlizin təşviqində Türk əleyhə naşı mərkəzi Asiya ölkələri də iştirak edir. Ona görə də Ermənələr vəziyyəti yenidən nəzərdən keçirməli və rasionall qərar verməlidir. O ki qaldı Azərbaycana South-North and East-West transportation corridor. Biz şimal-cənub və şərq-qərb nəqliyyat dəhlizlərindən Azərbaycan ərazisindən keçən müxtəlif istiqamətlərə daşınan 10 milyonlarla ton əlavə yük gözləyirik. Bu məşğulluq əlavə vəsait, Azərbaycanın geosiyasi əhəmiyyəti deməkdir. Regionumuzun Avrasiyanın xəritəsinə baxsanız görərsiniz ki, bütün əsas nəqliyyat marşrutları bizim ərazisindən keçir. Biz elmuasir nəqliyyat infrastrukturunu yaratmışıq. Bu da əlavə imkanlar yaradacaq. Azerbaijan və İran arasında əldə edilən razılışmaya görə Şərqi Zəngəzurdan İrandan keçməklə Naxçıvana ticarət marshrutu yaradılacaq. Üstelik prezidentin tapşırığı əsasında Ələt Azad İqtisadi Zonası ərazisinin genişləndirilməsi və yeni rezidentlərin dəvət olunması bu marshrutun rentabelliynini bir qədər də artıracaq. Bütün bunlar Azərbaycanın Zəngəzur dəhlizi olmadan belə qərbə alternativ çıxış imkanlarına sahib olduğunu ayanın şəkildə göstərir. Qeyd etdik ki, rəsmi Bakı Dəniz ticarət limanının ötürücülük qabiliyyətini 15 milyondan nə azına çox 25 milyon tonna çatdırmaqı hədəfləyir. Əlbəttə bu qarşıdakı 2-3 il ərzində Oxut dəhliz layihəsinə ciddi təhsil olacaq. Hazırda Azərbaycan tariflər və rəqəmsallaşma, gömrük məsələlərinin həlli, dəmir yollarının fiziki genişləndirilməsi istiqamətində son tamamlama işlərini həyata keçirir.